Bura Ucar rayon Müsüslü kəndinin sahəsidir. Mənim 3 hektar 80 sotuq torpaq sahəm var. Baxın, gələn su budur. 10 gündür sulayıram, sulanan sahə budur. Suya baxan kəndimizdəki Ağalarov Namiq, su idarəsi müdiri bizim icra hakimin qardaşı tapşırıb ki, hər səhər iclasa gəlin. Necə Leonid İliç Brejnevin dövründəki kimi su gətirə bilmirik. Sahəmiz qalıb bax bu vəziyyətdə. Dəfələrlə su idarəsi müdirinə zəng eləmişəm. Cavab vermir. Bilmirik, sahə batır gedir, su vacib lazımdır. Belə də sulayanda sular qalır, toxumu çürüdür. Bitmir toxumlar. Tədbir görən də yoxdur.